Çıxış eləyən vaxtı niyə üzündən oxumaq yaxşı deyil? Çıxış eləyən vaxtı üzündən oxuyan araqdırlar həmişə bəlağətən, bədaxətən, çıxış edən vaxtı üzündən oxuyan araqdırlar həmişə bədaxətən özündən danışan araqdırlardan fərqlənir və ikincilər, yəni bədaxətən özündən danışan araqdırlar daha yüksək qiymətləndirir. Çünki daha çox böyük təsirə malikdirlər. Əgər bir araqdır oxuyursa və istər-istəməz neysə oxuyan vaxtı İstər-istəməz oxuyan vaxtı onun gözü dikəlir oxuduğuna və oxuduğu vaxtı o insanları görmür və insanlar da onu görmür. Sanki bu insanların arasında olaraq, bununla auditoriya arasında bir şüşə çət yaranır və bu şüşə çət yarandıqdan sonra istər-istəməz kontakt azalır, istər-istəməz münasibətlər zəifləyir və oxuyaraq çıxış etmək məsləhətdir. Amma bəzi hallar olur ki, oxumaq məcburdur, nəyəsə hansısa bir mövzudur ki, orada mütləq oxumalısın, onun da öz qaydaları var, onun da öz üslubları var ki, nə tər oxuyasın, ən azından bilindim ki, heç olmasa oxuyanda iki əlini tutub oxumayın vərəqi. Heç olmasa oxuyanda bir əlindən tutursunuz, o bir əlindən müəyyən jestikulyasiya edirsiniz, müəyyən həmən orada olanları mimikavuz vasitəsilə çürsünüz. Hamısını əvvəlcən axıraca oxumursunuz, bir cümlə oxudunuz, onu danışırsınız, onu izah edirsiniz və beləliklə bir kontakt auditoriya ilə bərpa olunur.